Azərbaycan Milli Elmlər Akademiyası rəyasət heyətinin ölkədə yay və qış vaxtlarına keçid məsələsinin müzakirəsinə həsr olunmuş iclası keçirilib. Milli Elmlər Akademiyasının prezidenti Akademik Akif Əlizadə dövlət başçısının ölkədə yay və qış vaxtının müəyyən edilməsinə yenidən baxılması ilə bağlı xüsusi tapşırıq verdiyini qeyd edərək, alimlərin bu məsələyə münasibət bildirməsinin vacibliyini vurğulayıb. Akademiyanın akademik katibi Akademik Rasim Əliquliyev çıxış edərək, bir neçə il öncə respublikada yay və qış vaxtlarına keçilməsinə son qoyulması ilə bağlı qərar qəbul olunduğunu bildirib. Bu istiqamətdə beynəlxalq təcrübəyə əsaslanan alim 78 ölkədə keçidin baş tutduğunu, 161 ölkədə isə heç bir dəyişikliyin olmadığını ifadə edib. Sonra Şamaxı Astrofizika Rəsadxanasının direktor müavini, fizika üzrə fəlsəfə doktoru Elçin Babayev 2010-cu ildə Azərbaycan ərazisində yay və qış vaxtlarına keçidlə əlaqədar apardığı araşdırmaları diqqətə çatdırıb. Vaxt dəyişikliyi zamanı qonşu ölkələr arasında problemlərin yarandığını, yol qəzalarının artdığını, təyyarələrdə gecikmələrin müşahidə olunduğunu vurğulayıb. Bu səbəbdən ölkədə cari vaxtın saxlanılmasının məqsədə uyğun olduğunu qeyd edib. Mövzu ətrafında həmçinin Akademiyanın vitse-prezidenti Akademik Sahəbib Bəyli, Yer Elmləri Bölməsinin Akademik Katibi Akademik Fəxrəddin Qədirov, Coğrafiya İnstitutunun direktoru Akademik Ramiz Məmmədov, Zoologiya İnstitutunun direktoru Akademiyanın müxbir üzvü İlham Ələkbərov və Fizika İnstitutunun baş elmi işçisi Fizika üzrə fəlsəfə doktoru Kamil Qurbanov çıxış ediblər. Bildiriblər ki, Azərbaycan kiçik əraziyə malik və vahid saat qurşağında yerləşən ölkə olduğundan burada yay və qış vaxtlarına keçid o qədər də böyük əhəmiyyət kəsb edir. Keçid zamanı hətta bir sıra problemlər yarandığından hazırki vaxtın saxlanılması məqsədə uyğundur. Lamiyə Orucova, Ziya Xudiyev, Sənan Salmanov, Elm TV.